Xəbər verdiyimiz kimi mayın 13-ü saat 18 radələrində Xızı rayonu Giləzi qəsəbəsində yerləşən fərdi yaşayış evlərindən birində 1999-cu il təvəllüdlü Ləman Qurbanovanın ölümünə dair rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış araşdırmalarla 1984-cü il təvəllüdlü Talih Qurbanovun qohumu Ləman Qurbanovanı boğaraq qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Xızıda öz qaynı tərəfindən qətlə yetirilən Ləman Qurbanov Qurbanovanın fotosunu təqdim edirik. Qeyd edək ki, Ləman Qurbanova şəhid Salih Qurbanovun həyat yoldaşı olub. Məlumat üçün onu da bildirək ki, mərhumun bir övladı var.